İyulun 10'u qurbanlıqdır bu gün. Bəli. Bu gün qurbanlıq günü qurban gedirəm. Kasıblar, xahiş eləyirəm. Baluz nətəcəyini mən də eləcəyini. Həyatda hər tərəfli qollarımı sındırdılar. 2-ci Qarabağ müharibəsi qazisi Maqli ləqəbli Elvin Cəfərovun 10 iyul 2022-ci il tarixində Sabirabad rayonu icra hakimiyyəti qarşısında özünü yandıraraq intihara cəhd etdiyi xəbəri yayılmışdı. Ağır vəziyyətdə Respublika Yanıq Mərkəzinə yerləşdirilən 35 yaşlı qazi ötən gecə dünyasını dəyişib. Öncə Sabirabad rayonu icra hakimiyyətinin mətbuat xidmətindən, daha sonra isə dəfində iştirak edən icra başçısı tərəfindən qazinin Sabirabad rayonu mədəniyyət mərkəzi qarşısında özünü yandırdığı bildirilmişdi. Elvin Cəfərovun intihara cəhdindən öncə verdiyi müsahibəsində isə o problemlərindən danışaraq etirazını bildirib və məhz icra hakimiyyəti qarşısında özünü yandıracağını dilə gətirib. Cəfərov Elvin Zakiroğlu Qubadlının azad olunmasına görə medalı 1 bağ getdi. Cəfərov Elvin Zakiroğlu Laçın azad olunmasına görə medalı. Laçın əmirsiz girən qardaşlardan oğlu biz. Füzulinin azad olunmasına görə medalı Cəfərov Elvin Zakiroğlu. 3 Sonra qardaşım. Bu mənim fəxrimdir. O heç o indi deyəcəm. Cəfərov Elvin Zakiroğlu Xocavəndin azad olunmasına görə medalı. 4 5-ci medal qardaş. Cəfərov Elvin Zakiroğlu vətən uğrunda şəhidə verilən medal. İndi mənə tut üzümə bax. Günü bugünkü gündə. İndi mən yəqin ki görürsüz də sinimi, sifətimi, yəni şükür indi yaxşıyam da azından çoxumda. Allahım iş. Yəni çox can qoyduq, çox əzab, əziyyətlər çəkdik. Sadəcə başçının da qəbulunu da elədim. Biraz yaxınlaş bax. Buyur. Başçıya da elədim bunu bax. Başçının valla ən balacasının, körpə balanın, onun əzizlərində o belə vursun elə səhv çıxmaz. O balalar da bizim əzizlərimizdir, ona görə can qoymuşuq. Yəni belə də biz qoymalı, evimizi hiç girmək lazımdır. Niyə? Başçının qəbuluna çıxmaq olmur. Niyə? Əstağfurullah, üzr istəyirəm xalqım, imamdır, peyğəmbərdir. Niyə? Ocaqdır. Niyə çıxmaq olmur? İki körpəmi, anamı qoydum, getdim. Hətta mən getdim döyüşə, Laçına girəndə anama zəng edim, sütü mənə xaladılar. Dedi, bilmirəm, səsin yavaş gəlir. Mən anam beyləqanda pambıq yığdı. Pambıq əkmişdim özüm, öz pambığımı uğurladılar. Bugünkü gündə Babra icra, Sabirabad rayonunun icra hakimiyyətinin qabağında deyən büyünlərim həmən o mağulu bara. Mən Allah haqqı özümü yandırıb öldürəcəm. Bak, imanla voy. Bak, büyünlərim burada. Bu da icra başçısının qarşısında. Özümü yandırıb öldürəcəm. Mən də istəyənəm də kiminsə balası ət yə, bayramı günü, yəni kiminsə balası misal üçün quru çörək yə, belə götürə eləyə. Bir də sənin həyatda çox şeyə dözmək olar. Belə bir şeyə dözmək olmaz. Belə də qınamıram ki, valla özümdən götürsün, hələ bir dənə konkret təmiz açıq aydın danışan insanım. Döyüşdə olanda göyə bələdiyyəsindən tutmuş hansına, göyə hansı qap maçdı girdi içəri, Allah canlarını sağ eləsin. Axırın sözündə burdan deyirəm, kasıb və gözəl qardaşlarım. Balaları uzun ətər geyinirsə, mənim balalarım elə geyinsin. 750 mark kredi var, demirəm bağışda. Heç vaxt demərəm. Qazetə verdilər, jurnala verdilər, hətta kitab yazdılar, hətta şeir də qoşdular. Lazımdır, iki oğlum var. Başçı deyir, hər şey eləyən məhsəl, oğlumun birini verirəm sənə. Bir anamın bir oğlun qaytardala, bağlarının üstünə geçsin. İki oğlumun birini əğunatda kəsməsəm, nakişiyəm. İnsanda mənliyim, məntiq, qürur, hüquq, qəşəşir. Başçı deyir ki, neçə medalın var burada, hanı üç medalı var burada işte, sən ne sən de? Məndə 8 dənədir, 5-inin vəsiqəsi buradadır. Valla da, gördük. Döyüşü almaq, döyüşü qazanmaq, tarix yazılmaqdır. Tarix bilirsən nədir? Tarix mən valideynim ölüb gedir, mən qalıram yerimdə. Mən ailə qururam, mən uşaqlarım böyüyüb, o nəsil, yəni tarix bundan yazılır. Belə də biz gedməliyik döyüşə, amma dinimiz, imanımız, dinimiz, Quran, üç bir şeyimiz. Nə olar ki, bu Quranı Latın dilində var da, alın oxuyun. Allah da xoş gedər, bəhs sürün. Ya bir olaq o nə, ya da ki olmayaqın. Amma o bir şeydə hamı qalxdı. Ki o döyüş, orada döyüşənlərdən də çoxun gördü. Nəysə, bunu da qoymum qırağa. Amma mən billah nağaracam. Allah hamımızın canını sağ eləsin. Bağlarınız nətər gəlir, bağlarım eləcək üçün xahiş edirəm. Bax, indi çəkildi. Bu gün neçəsi ayın? Bu gün ayın 10-u hansı aydır? İyul. 7-ci. İyulun 10-u qurbanlıqdır bu gün. Bəli. Bu gün qurbanlıq günü qurban gedirəm. Kasıblar, xahiş edirəm. Bağlarınız nətər gəlir, mən də eləcəyini. Həyatda hər tərəfli qollarımı sındırdılar. Son sözüm. Bizim ataram, başıma atam qoymaram heç vaxt heç kimin qabağına. Allah hamımızın canı sağ eləsin.